Binəqədidə sərnişin avtobusu minik avtomobili ilə toquşdu. Ölənlər var. Zaqatalada isə idarəetmədən çıxan avtomobil qaz xəttinə çırpıldı. Tutmuşduq evin içində, baxdıq yanır, partlayır da, çıxdıq çölə. Gözdən kənar qalan göl kənarı park. Baxımsız ərazi məhv olmaq üzrədir. Təfərrüatlar İTV Xəbərdə. İran səhv etsə, bu dəfə cavabımız daha sərt olacaq. İsraildən İrana növbəti xəbərdarlıq. Salam, hər vaxtınız xeyirli olsun. İTV Xəbərin 12 buraxılışını təqdim edirik. Studiyada Murad İbrahimovludur. Bakıda qırmızı işıqda keçən sərnişin avtobusu zəncirvari qəzaya səbəb olub. 133 saylı avtobus işıqforun tələbini pozaraq qarşıdan gələn minik avtomobili ilə toquşub. Zərbənin təsirindən minik avtomobili yolda olan digər iki maşına çırpılıb. Hadisə zamanı iki nəfər, Azər Əyyubov və Cavid Məmmədov hadisə yerində ölüblər. Faktla bağlı cinayət işi başlanılıb. Hadisə Binəqədi rayonu Zəngəzur küçəsi olduğumuz bu ərazidə Şadlıq saraylarının birinin yanında baş verib. Qəzaya səbəb sərnişin avtobusunun işıqforun qırmızı işığında keçməsi olub. Nəticədə iki nəfər həyatını itirib. Onların meyidi adiyyatı üzrə təhvil verilib. Hadisə 30 oktyabr 2024-cü il saat təxminən 00:09 radələrində Binəqədi rayonu Binəqədi şosesində Üssüz markalı sərnişin avtobusu ilə Opel markalı minik avtomobilinin toquşması nəticəsində baş verib, hadisə zamanı iki nəfər həyatını itirib. Faktla bağlı Binəqədi rayon polis idarəsində araşdırma aparılır. Qəbələdə isə piyadanı avtomobil vurub. Hadisə Ağdaş-Sarağan avtomobil yolunun rayonun Sultan Nuxa kəndindən keçən hissəsində baş verib. Sürücü Ruslan Cabbarov yolu keçən piyada 27 yaşlı Nurlan Abbasəliyevi vurub. Yaralı aldığı xəsarətlərdən hadisə yerində ölüb. Faktla bağlı cinayət işi başlanılıb. Digər bir yol nəqliyyat hadisəsi isə Zaqatalada qeydə alınıb. Avtomobilin qaz xəttinə çırpılması nəticəsində 320 abonent qazsız qalıb. Hadisə rayonun Yengiyan kəndində baş verib. Kəpənəyçi kənd sakini sükana idarə etməni itirərək avtomobilini qaz xəttinə çırpıb. Maşında olan iki nəfər sərnişin yüngül xəsarət alıb. Avtomobilin mühərrik hissəsində və qaz xəttində yanğın olub. Təbii qazın verilişi kəsildikdən sonra xəttə baş verən yanğın sönüb. Faktla bağlı araşdırma aparılır. Tutmuşduq evin içində, baxdıq yanır, partlayır da, çıxdıq çölə, baxdıq bura yanıyor ucuda, ucu gedir, cəmaat köməkli şeylədilər, çıxartdılar, təmizlədilər, daha su attıq, qaraldı. Pajarında gəlib çatdı, içəri gedirdi, olmadılar, buranı qaraltdılar da, söktülər, töktülər ki, evə getməsin deyə içəri. Hacıqabulda isə mikroavtobus idarə etmədən çıxaraq aşıb. Hadisə Şirvan-Hacıqabul yolunda baş verib. Qəza zamanı avtomobildə olan 3 nəfər müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Yaralılar xəstəxanaya yerləşdirilib. Faktla bağlı araşdırma aparılır. Binəqədi rayonunda yerləşən Gölkənarı Park baxımsız vəziyyətdədir. Əslində, bura gəzinti parkıdır. Amma sakinlər ərazidə gəzmək bir yana, axşamlar yaxınlıqdan keçməyə belə qorxurlar. Görəsən, bu park nə vaxtsa yenidən Gölkənarı adını hak edəcək, yoxsa elə gözdən kənar qalacaq? Binəqədi rayonu Gölkənarı gəzinti parkı. Əgər bura park demək mümkündürsə. Əraziyə gündüz saatlarında dincəlməyə gələnlərlə yanaşı, görünür, axşam saatlarında da dırnaqarası istirahətə can atanlar olur. Bir zamanlar paytaxtın ən gözəl istirahət mərkəzlərindən hesab olunan Gölkənarı gəzinti parkında daxil olduğumuz zaman ilk qarşılaşdığımız mənzərə bax belə oldu. İndi buradakı mənzərə heç də ürək açan deyil. Halbuki bir vaxtlar bura şəhərin ən göz oxşayan ərazisi olub. Sakinlər belə deyirlər. Mən uşaqlıqda burada gəmilər vardı, balaca-balaca gəmilər. Zamanı üzürdülər. Üzürdülər burada. Balıqlar vardı, yetişdirir. Qağaylar, sonra ördəklər gəlib üzürdülər burada. Zamanı burada dincələrdi. Burada şey vardı, istixana var idi burada. İstixanalar vardı, o orada. İndi bax, baxımısı bəzəti qalıb.
Parkı gəzərkən qarşılaşdığımız mənzərə dağılmış səkilər, məhv olmuş hovuz və qəzalı körpüdür ki, elə bu da parkın nə qədər diqqətdən kənarda qaldığını göstərir. Şərait yoxdur da uşaqların oynaması üçün. Şərait indi yolu izi görsən, şaz oradan gətirib aparırıq, yıxılırlar. İstəyərik ki, bir gözəl şərait olsun. Yəni uşaqlar üçün bir əyləncə mərkəzi üçün bir oynamağa bir yer olsun, nə bilim, oturmağa bir skamya olsun. İnsanların xatirəsi ilə dolu olan bu park artıq illərin və diqqətsizliyin qurbanı kimi səssizcə məhv olmaqdadır. Məhv olmayan isə təkcə yaşıllıqlardır. Elə Yaşıllaşdırma Təsərrüfatı Birliyindən də mütəmadi olaraq ərazidəki yaşıllıqlara aqrotexniki qulluq göstərildiyi deyildi. Yaşıllıq nöqteyi nəzərdən, orada yəni mövcud olan ağaçlar, kollar, gül, çiçək, ot örtüyü bizim balansımız. Yəni onlara qulluq etmək bizim xidməti vəzifəmizdir. Qalda ki, parkın, bağın, hansısa bir xiyabanın digər elementləri, yəni daşı, stolu, işığı, oradakı digər qurğular, onlar bizim balansımızda deyil, onlar üçün qulluq eləcək digər strukturlar var. Həmin struktura daha dəqiq desək Binəqədi rayon icra hakimiyyətinə müraciət etdik. Amma qurumdan parkın onların da balansında olmadığı vurğulandı. Üstəlik əraziyə görə Yaşıllaşdırma Təsərrüfatı Birliyinin məsuliyyət daşıdığı bildirildi. Görünür bu minvalla Gölkənarı Park hələ də bir müddət gözdən kənarda qalacaq. Vurğun Mədətov, Namiq Ağayev, İTV Xəbər. Dəyərli izləyicilər, Bakının Nizami rayonunda yerləşən 8-ci kilometr ticarət mərkəzinin ətrafındakı küçə ticarətinin yığışdırılmasına başlanılıb. Ərazidə təşkil olunan piştaxtalar sökülərək yığışdırılır. Mövzu ilə bağlı daha ətraflı məlumatı hazırda bizimlə canlı bağlantıda olan əməkdaşımız Sərxan Abbasəliyev təqdim edəcək. Salam Sərxan, hər vaxtınız xeyir olsun. Buyurun, təfərrüatları sizdən eşidək. Salam, hər vaxtınız xeyir. Bəli, sizin də qeyd etdiyiniz kimi biz hazırda 8-ci kilometr bazar ərazisindəyik. Yəni, insanların çoxu bu ərazini Vasmoy bazarı olaraq tanıyır. Hazırda bazar ərazisində qanunsuz küçə ticarətinin qarşısını almaq məqsədi ilə bazar ərazisində yol kənarındakı qanunsuz ticarətlə məşğul olan obyektlərin söküntüsü həyata keçirilir. Siz kadrlardan da aydın görürsünüz, artıq bir neçə obyektin demək olar ki, içindəki bütün əşyalar götürülüb, obyektlər artıq sökülüb və ərazidə təmizlik işləri gedir. Onu da qeyd edeyim ki, bu işlər 2 gün bundan əvvəl başlanılıb. Artıq 2 gündür ki, ərazidə bir çox obyektlər sökülüb. Yəni, hazırda da bu proses davam edir. Ərazi tam söküldükdən sonra, bu küçə ticarətinin qarşısı alındıqdan sonra ərazidə abadlıq işləri görüləcək. Yəni, yaşıllıq ərazisi salınacaq bu ərazidə. Güllər əkiləcək, müəyyən ağaclar əkiləcək bu ərazidə. Onu da qeyd edeyim ki, bazar rəhbərindən, ümumiyyətlə, Nizami rayon icra hakimiyyətindən aldığımız məlumata görə söküntü işləri bitdikdən sonra bu ərazidə ticarətlə məşğul olan şəxslərə də təklif olunub ki, onlar bazar daxilində onlara müəyyən yerlər verilsin və onlar müəyyən icarə haqqı ödəyərək bazar daxilində öz fəaliyyətlərini davam etdirsinlər. Lakin bunu istəməyən şəxslər isə artıq bu ərazidə fəaliyyət göstərə bilməyəcəklər. Ərazidəki söküntü işlərindən sonra ümumiyyətlə demək olar ki, artıq bu hissədə, küçədə böyük bir boşluq yaranıb, yəni genişlik yaranıb. Çünki burada ərazidə əvvəl bu ərazini xatırlayanlar, bilənlər, tanıyanlar bilir ki, bu ərazidə demək olar ki, insanların hərəkəti qeyri-mümkün idi. Yəni yolun həm sağı, həm solu ticarət obyektləri idi. Yəni qanunsuz küçə ticarəti ilə məşğul olan şəxslərin obyektləri idi. Burada müxtəlif məhsulların satışı həyata keçirilirdi. Artıq həmin demək olar ki, bu işlər yekunlaşdıqdan sonra, bu proses yekunlaşdıqdan sonra bu ərazidə insanların da daha rahat formada hərəkət etməsi təmin olunacaq. Bu proses bazarın bir hissəsində tamamlanıb, həmin hissədə ümumiyyətlə yol kənarındakı bütün obyektlər sökülərək ərazi təmizlənib, daha sonra indi orada abadlıq işlərinə başlanacaq. Hazırda dayandığımız hissədə də işlər gedir. Siz kadrlardan da görürsünüz, söküntü işləri həyata keçirilir. Bu işlər bitdikdən sonra bir daha qeyd edeyim ki, ərazidə abadlıq işləri görüləcək və əsas məqamlardan biri də olur ki, yəni bu ərazidə fəaliyyət göstərən şəxslərin də narazılığı olmasın deyə, həmin şəxslər də işsiz qalmasınlar deyə onlara da təklif olunub ki, bazar daxilində öz fəaliyyətlərini davam etdirə bilərlər. Bizim səhərə ki çatdıracaqlarımız bu qədər idi. Təşəkkür edirik Sərxan ətraflı məlumatlar üçün. Davam edirik.
Türkiye'nin Gəncədəki baş konsulluğunda Türkiye Cumhuriyeti'nin yaranmasının 101. il dönümü münasibetiyle ziyafet təşkil edilib. Tədbirdə Azərbaycan ve Türkiye'nin dövlət himləri səsləndirilib. Mustafa Kemal Atatürk'ün ve şehitlerin xatirəsi yad olunub. Ardınca Türkiye Prezidenti Recep Tayyip Erdoğan'ın təbriki səsləndirilib. Vurğulanıb ki, 1925-ci ildə qəbul edilən qanunla hər il 29 oktyabr Türkiye'de ve xarici ölkələrdəki diplomatik nümayəndəliklərində Cumhuriyet günü təntənə ilə qeyd olunur. Zor günümüzde, iyi günümüzde daima Azerbaycan halkı yanımızda olmuştur ve bundan dolayı da tekrar çok teşekkür ediyoruz. Diliyoruz ki önümüzdeki dönemde de her türlü zorluklar ve güzellikleri birlikte göğüsleyeceğiz. İsrail ordusunun baş qərargah rəisi Herzi Halevi İrana növbəti xəbərdarlıq edərək ölkəsinə qarşı istənilən cavab tədbirlərindən çəkinməyə çağırıb. O deyib ki, əgər İran səhv edib İsrailə yeni raket zərbələri indirsə, ona daha sərt şəkildə cavab veriləcək. Əgər İran İsrailə qarşı belə bir səhv etsə, biz bu dəfə daha əvvəl istifadə etmədiyimiz imkanlardan yararlanaraq ona çox güclü zərbə vuracağıq, hansı ki hələlik təxirə salmışıq. Biz bunu çox sadə bir səbəbə görə etdik və yenidən edə bilərik. Bizim işimiz hələ bitməyib. İndi səbirsizliklə gözləyirik. İrəliyə baxaraq sizə deyirəm, biz bütün cəbhələrdə yaxşı hazırlaşmışıq. Amerika Birləşmiş Ştatlarının hər zaman İsrailə dəstək olduğunu bildirən Demokratlar Partiyasından prezidentliyə namizəd Kamala Harris'in seçim görüşü zamanı bir qrup şəxs nümayişə çıxıb. 300-ə qədər insanın qoşulduğu aksiyada Qəzza və Fələstini dəstəkləyən şuarlar səsləndirilib. Aksiya iştirakçıları Amerika Birləşmiş Ştatlarının İsrailə göstərdiyi dəstəyə etiraz ediblər. Harris'in çıxışının sonuna qədər aksiyanı davam etdirən etirazçılar daha sonra Ağ Evə yürüyüş ediblər. Dəyərli izləyicilər, biz sizlə sağollaşırıq. İTV Xəbərin növbəti buraxılışı saat 14-də olacaq. Sağ olun, salamat qalın.